Ben sabahın yorgunu, bir bugünün değil ki. İllerin öz hükmü var, tek bugünle bitmir ki. Ayak sakla, zaman dur, derin vaxtsız kırışır. Gözlerimin altına derdin rengi yığışır. Ben dünenin sakini, bugünlerin qonağı. Allah ev yiyesidir dünya qonaq otağı. Qoy samovar çay dəmlə, yorğunuyam illərin. Çayım acı elə mənim vardı şəkərim. Deyir, yaxşı insanlar tez keçirlər elədir. Deyirəm axı dünya indi niyə belədir? Gəl sonda hesablaşaq. Bilirsən günahım çoxdur. Quru candan savayı verəcək bir şeyim yoxdur. Nə gəlməyi istədim, nə qalmağa könlüm var. Yaşamaq bəhanədir. Nə qədər gölüm var. Yaşamaq bəhanədir.